Dövlət Təhlükəsizlik Xidməti əməliyyat keçirdi. Azərbaycanın dövlət təhlükəsizliyi zərərinə cəsusluq edən xarici ölkə vətəndaşı saxlanıldı. Sürücü yuxuladı, maşın işıq dirəyinə çırpıldı. Günün qəzaları bununla bitmədi. At oğrusu iş başında yaxalandı. Onu qovdu yaylağından, gətirmişəm burada Gedəbəy rayonunda mal bazarına satmışam. Salam, hər vaxtınız xeyirli olsun. Hadisiyə Vüsalə Cəmalın təqdimatında baxırsınız. Anonsdan da gördüyünüz kimi bu saatda olan ən isti olaylarla, ən isti xəbərlərlə qarşınızdayıq. İrəliyən dəqiqələrdə bir-bir diqqətinizə çatdıracağım. Xarici ölkə vətəndaşı Həsənzadə Bəhram Nusrətoğlunun xarici xüsusi xidmət orqanı əməkdaşlarının tapşırığı əsasında Azərbaycanın dövlət təhlükəsizliyi zərərinə cəsusluq, dövlət sirrinin ələ keçirilməsi, Azərbaycan vətəndaşlarının cəsusluğa cəlb edilməsi istiqamətində cinayət əməllərinə dair əldə edilən məlumatlar yoxlanılaraq təsdiqini tapıb. Dövlət təhlükəsizliyi xidməti və dövlət sərhəd xidmətinin həyata keçirdiyi əməliyyat tədbirləri ilə Bəhram Həsənzadə dövlət sərhədini qanunsuz keçərək ölkə ərazisinə daxil olarkən saxlanılıb. Dövlət Təhlükəsizliyi Xidməti İstintaq Baş İdarəsi tərəfindən Cinayət Məcəlləsinin cəsusluq və dövlət sərhədini qanunsuz keçmə maddələri ilə cinayət məsuliyyətinə cəlb edilib. Məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. Müəyyən edilib ki, Həsənzadə xarici xüsusi xidmət orqanı əməkdaşlarının tapşırığı əsasında Azərbaycan Silahlı Qüvvələrində xidmət edən hərbi qulluqçular, ölkə ərazisində yerləşən hərbi strateji obyektlər, hərbi texnika və silah-sursat, xarici ölkələrlə hərbi sahədə əlaqələr, eləcə də Azərbaycanın dövlət təhlükəsizliyi və müdafiə qabiliyyəti ilə bağlı sair kəşfiyyat məlumatlarını toplayıb, bu məqsədlə uzun müddətli münasibət qurduğu Azərbaycan vətəndaşlarının maddi maraq müqabilində xarici xüsusi xidmət orqanı əməkdaşlarının əlaqəsinə cəlb edilməsini təşkil edib, hazırda araşdırmalar davam etdirilir. Göranboy sakininə güllə atan şəxsin daha bir ağır cinayətinin üstü açılıb. Bir neçə gün əvvəl Göranboy rayon sakini Sərxan Mirzəyevin əlindən aldığı güllə yarası ilə xəstəxanaya gətirilməsindən dərhal sonra polis və prokurorluq əməkdaşları tədbirlərə başlayıblar. Araşdırmalarla müəyyən edilib ki, Saatlının Orta Muğan kəndindəki fermalardan birində çoban işləyən Sərxan Mirzəyev, digər çoban İmişli rayon sakini Akşin Astanovun ov tüfəngindən açdığı atəş nəticəsində xəsarət alıb, dərhal keçirilən əməliyyat tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Aslanov İmişli rayonu ərazisində saxlanılıb, istintaq əməliyyat tədbirləri ilə onun həmin gün törətdiyi daha bir ağır cinayətin üstü açılıb. Belə ki, Akşin Aslanov Sabirabadın Xəlfəli kəndi ərazisində onunla birgə fermada çoban işləyən Bakı sakini Natiq Gülbəlayevi aralarında baş verən münaqişə zəminində tüfəngdən atəş açaraq qətlə yetirib, meyidi isə kəndin ərazisindən keçən kanala atıb, faktla bağlı Cinayət Məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb, istintaq və əməliyyat axtarış tədbirləri isə davam etdirilir. Qatar yoluna çıxan şəxs araq içib sərxoş vəziyyətdə sükan arxasına əyləşən sürücü. Bu dəfə yollarda baş verən hadisələrin qurbanı onlar oldular. Avtomobili yuxulu halda idarə edən gənc isə sağlamlığını bada verdi. Qəzalar barədə video materialımız var. Təfərrüatlardan xəbər tutacaqsınız, izləyək. Bakıda Kürdəmir rayon sakinini qatar vuraraq öldürüb. Hadisə Biləcəri Keşlə mənzilində baş verib. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin yük qatarının qoşulduğu elektrovoz Kürdəmir rayon sakini 44 yaşlı Əli Sahib Abdullayevi vurub. Nəticədə şəxsin iki ayağının diz nahiyəsi qopub. Yaralı xəstəxanaya çatdırılsa da orada dünyasını dəyişib. Cəllabad rayonunda da ölümlə nəticələnən yol nəqliyyat qəzası baş verib. Qarazəncir kəndi ərazisində Adnalı kənd sakini 58 yaşlı Füzuli Qubadov idarə etdiyi Niva markalı avtomobili aşırıb. Nəticədə sürücü baş nahiyəsindən aldığı ağır xəsarətlərdən dünyasını dəyişib. Mərhum Cəllabad rayon Gigiyena və Epidemiologiya Mərkəzinin mütəxəssisidir. İlkin məlumata görə o, avtomobili idarə edən zaman sərxoş olub. Qubanın Təngə meşəsi ərazisində də qəza baş verib. Təngəaltı kəndinin sakini Xalid Abidovun idarə etdiyi odunla yüklənmiş nəqliyyat vasitəsi dağlıq relyefli meşədə aşıb. Nəticədə sürücü hadisə yerində ölüb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Şimal Regional Mərkəzinin xüsusi riskli xilasetmə qrupunun canlı qüvvəsi və texnikası cəlb edilib. Avtomobildə sıxılmış vəziyyətdə qalan sürücü xilasedicilər tərəfindən çıxarılıb və aidiyyatı üzrə təhvil verilib.
Daha bir qəza Gədəbəydə baş verib. Rayon sakini 22 yaşlı Azər İsmayılovun idarə etdiyi VAZ-2107 markalı avtomobil Gədəbəy şəhərinin girişində körpüyə çatmamış işıq dirəyinə çırpılıb. Nəticədə sürücü müxtəlif dərəcəli xəsarətlər alıb və xəstəxanaya çatdırılıb. İlkin ehtimala görə qəzaya sürücünün sükan arxasında yuxulaması səbəb olub. Qəzaların səbəbləri araşdırılır. Doğrudan da dəhşətli, çox təəssüf verir yollarda o məsuliyyətsizliyin, ehtiyatsızlığın, olacağın gətirdiyi bax o bədbəxtliklər. Təəssüf. Təki belə xəbərlər, belə hadisələr yaşanmasın, biz də belə xəbər vermək məcburiyyətində qalmayaq. Cəlilabad rayonunda bədbəxt hadisə nəticəsində bir nəfər ölüb, daha bir nəfər ağır yaralanıb, hadisə Şıxlar kəndində qeyd alınıb. İlkin məlumata görə kənddəki evlərdən birinin həyətinin hasarının söküntüsü zamanı divar uçaraq Komanlı kənd sakinləri 20 yaşlı Ruslan Əbilov və 30 yaşlı Emin İsmayılovun üzərinə aşıb. Nəticədə Emin İsmayılov ölüb, Ruslan isə ağır xəsarətlər alıb, vəziyyəti kritik olduğu üçün paytaxtdakı xəstəxanalardan birinə aparılıb. Hadisənin dəqiq baş vermə səbəbləri hələlik məlum deyil, faktla bağlı araşdırma aparılır. Lənkəran rayonu Lüvəsər kəndində Nəzakət Adıgözəlovaya məxsus evdə yanğın baş verib. Ümumi sayısı 160 kvadrat metr olan 2 mərtəbəli 5 otaq və aynəbənddən ibarət evin 2-ci mərtəbəsinin yanar konstruksiyaları 80 kvadrat metr sahədə əşyalarla birlikdə yanıb. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin Lənkəran yanğından mühafizə bölməsinin əməkdaşları cəlb olunublar. Evin bir hissəsi və ətrafdakı tikililər alovdan mühafizə olunur. Yanğın zamanı evdə tək olan 70 yaşlı Nəzakət Adıgözəlova müxtəlif dərəcəli yanıq xəsarətləri alıb. Zərər çəkən Lənkəran rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib, ona yuxarı ətrafların yanığı diaqnozu qoyulub. İlkin ehtimala görə hadisəyə qaz cihazı ilə ehtiyatsız davranış səbəb olub. Hər bir halda ehtiyatsızlıqdan ancaq zərər gələr. Odur ki, diqqətimiz, məsuliyyətimiz, ehtiyatımız həmişə bizimlə olsun. Gədəbəydə malqara oğurluğu ilə məşğul olan şəxs saxlanılıb. Araşdırma zamanı onun əvvəllər də analoji cinayətlər törətdiyi üzə çıxıb. Sentyabrın 14-ü saat 16 radələrində Gədəbəy rayonunun Çalburun kənd ərazisindən malqara oğurluğu barədə rayon polis şöbəsinə ərizə daxil olub. Dərhal əməliyyat axtarış tədbirlərinə başlayan asayiş keşikçiləri şübhəli kimi elə həmin kənddə yaşayan 23 yaşlı Aslan Tağıyevi saxlayıblar. Şöbədə dindirilən Tağıyev oğurluq etdiyini boynuna alıb. Araşdırmalarla onun əvvəllərdə malqara oğurluğu ilə məşğul olduğu müəyyən edilib. Tağıyev Aslan Rayloğlu bundan başqa da cinayət əməlləri törətmişdir. Belə ki, Tağıyev Aslan Rayloğlu Gədəbəy rayonu Gövdə adlanan yaylaq sahəsindən 7 rəst at və Gədəbəy şəhərindən 7 baş xırda buynuzlu heyvan oğurlamışdır. Aslan Tağıyev qara əməllərinə ötən ildən başladığını, oğurladığı atları və malqaraları isə müxtəlif heyvan bazarlarında satdığını deyib. Onu Gövdə yaylağından gətirmişəm burada Gədəbəy rayonunda mal bazarında satmışam etdiyə. Üçünü 3 saat bir daylağı olub. Bir ildə 3 saat bir dənə dan olub. Gətirib satmışam. Rayondan da 7 dənə quzu olub. 4-ünü bir aparmışam, 3-ünü də bir. Aparıb satmışam. Hazırda Aslan Tağıyevin əməllərindən zərər çəkənlərin sayı müəyyənləşdirilir. Mingəçevir şəhərində müxtəlif vaxtlarda ayrı-ayrı vətəndaşlara məxsus 7 mənzildən oğurluq etməkdə şübhəli bilinən şəxs saxlanılıb. Şəhər polis şöbəsinin əməkdaşları tərəfindən aparılan əməliyyat axtarış tədbirləri nəticəsində həmin şəxsin Mingəçevir sakini, əvvəllər məhkum olunmuş Sahil Hüseynli olduğu müəyyən edilib. Onun ayrı-ayrı vətəndaşlara məxsus evlərdən ümumi dəyəri 20 min manat olan pul, qızıl zinət və məişət əşyalarını oğurlayaraq onlara maddi ziyan vurduğu müəyyən edilib. Saxlanılan şəxs törətdiyi əməlini etiraf eləyib. Faktla bağlı Mingəçevir şəhər polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır. Naftalanda isə narkotik istifadəçisi saxlanılıb. Şəhər polis şöbəsinin Ağsu sakini İmaməddin Talıbovun üzərində narkotik vasitə gəzdirdiyi barədə məlumat daxil olub. Dərhal əməliyyat tədbirlərinə başlayan polis əməkdaşları həmin şəxsi şübhəli kimi saxlayıblar. Şöbədə Talıbovun üzərinə baxış zamanı ondan küllü miqdarda narkotik vasitə olan marixuana aşkarlanıb götürülüb. Saxlanılan şəxs narkotiki Qax rayonunda şəxsi istifadəsi üçün yığıb topladığını deyib. Naftalan şəhər polis şöbəsinin əməkdaşlarının keçdikləri əməliyyat tədbirləri nəticəsində Ağsu rayon Kəndoba kənd sakini Talıbov İmadəddin Məhəmmədoğlu 17 oktyabr 2018-ci tarixdə Naftalan şəhərində saxlanılaraq polis şöbəsinə gətirilmiş. Üzərində keçirilən şəxsi axtarış nəticəsində əlində olan telefon torbadan təmiz çəkisi 425 qram
qurudulmuş marixuana aşkar olaraq götürülmüşdür. Faktla bağlı Naftalan şəhər polis şöbəsinin istintaq qrupunda cinayət məcəlləsinin müvafiq maddələrlə istintaq davam etdirilir. Onu 2-3 ay olar Qax rayonunda nəsə yolum düşmüşdü ora. Keçirdim meşəri, ağacdı. Yəni iyi gəlir. Onu çəkən olmuşam da iyi bilirdim. Getdim gördüm 2-3 yerim çol. Onu yuxdum özüm üçün 2-3 alar qurutdum. Yəni ki çox fikir eləm alam. Dövlət Gömrük Komitəsi Qərb Ərazi Baş Gömrük İdarəsinin Qırmızı Körpü Gömrük Postunda Azərbaycan vətəndaşına məxsus Mercedes markalı avtomobil saxlanılıb. İdarənin Əməliyyat və Təhqiqat İdarəsinin Əməliyyat Şöbəsinə daxil olan məlumat əsasında Gürcüstandan Azərbaycana gələn nəqliyyat vasitəsinə gömrük baxışı keçirilib. Baxışdan öncə vətəndaş üzərində və idarə etdiyi nəqliyyat vasitəsində gömrük nəzarətindən gizlətdiyi hər hansı bir predmetin olmadığını bildirib, ancaq avtomobilin salonunda arxa oturacağın arxasında xüsusi düzəldilmiş gizli saxlanç yerindən 10 min ədəd aksiz markasız siqaret tapılıb, faktla bağlı araşdırmalara başlanılıb. Respublikanın daxili işlər orqanları tərəfindən ötən gün ərzində 104 cinayət faktı qeyd alınıb, onların da 21-i isti izlərlə açılıb. Əvvəlki dövrlərdən bağlı qalan 11 cinayətin açılması təmin olunub. Axtarışda olduğuna görə ümumilikdə 42 nəfər, o cümlədən borçlu şəxs qismində axtarışda olan 22 nəfər saxlanılaraq aidiyyatı üzrə təhvil verilib. Avtomobil yollarında 3 yol nəqliyyat hadisəsi baş verib, nəticədə 3 nəfər ölüb, 1 nəfər isə xəsarət alıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 8 fakt müəyyən edilib, cinayət törətməkdə şübhəli bilinən 26 nəfər isə saxlanılıb. Belə, hadisənin bu dəfəki buraxılışında çatdıracaqlarımız bunlardan ibarət edə. Əgər siz də hər hansı bir olayın hadisənin şahidinə çevrilsəniz, bizim 050-201-93-93 nömrəli qaynar xəttimizlə əlaqə saxlaya bilərsiniz. İşıqlandıraq, təfərrüatları ilə diqqətinizə çatdıraq. Çalışın, sizli, bizli ilə çalışaq ki, vicdanımıza və qanunlara sadiq qalaq. Çünki insan naqis əməli iki halda törədir. Ya özünü itirəndə, ya da özünü tanıyanda. Özünü tanıyanlara deməyə sözüm yoxdur, amma birinci qismə demək istəyirəm ki, insan özünü itirəndə hər şeyini itirir, simasını itirir, elə azadlığını da. Azadlığı itirməyə dəyməz. Sağ olun, salamat qalın.